Artıq bir neçə gündə axşam saatlarında Bakıda tətbiq edilən komendant saati ilə əlaqədar paytaxtın müxtəlif ərazilərində postlar qurulub. Postlarda polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları xidmətlərini davam etdirirlər. Polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları saat 21:00-dan səhər saat 6:00-ədək paytaxt ərazisində hərəkət edən avtomobilləri və vətəndaşları saxlayaraq müvafiq icazə sənədlərinin olub-olmamasını yoxlayırlar. Bundan başqa avtomobillərin yük yerlərinə də baxış keçirilir. Eyni zamanda polis əməkdaşları vətəndaşları komendant rejiminin qaydaları barədə məlumatlandırırlar. Qeyd edək ki, komendant saatı qaydasını pozan hərəkət iştirakçıları İnzibati Xətalar Məcəlləsinin 517.2. maddəsi, nəqliyyat vasitələrinin hərəkətinə qoyulmuş məhdudiyyətin pozulmasına əsasən fiziki şəxslərə xəbərdarlıq edilir və ya onlar 30 manatdan 50 manata dək məbləğdə, vəzifəli şəxslər 100 manatdan 150 manata dək, hüquqi şəxslər 1000 manatdan 1500 manata dək məbləğdə cərimə ediləcəklər.